Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə toyuq kebabı hazırlayıram. Sobada yox, elə manqalda hazırlayırıq. Amma əvvəlcə mütləq əti bastırma eləmək lazımdır. Və bugün mən də bir qədər fərqli olaraq marinadla toyuq ətini bastırma eləyəcəyim. Toyuğun marketlərdə bütün hissələri ayrı-ayrılıqda satılır. Ən yaxşı kebab üçün elə bud hesab olunur, yəni ətli olaraq. Və qanadından istifadə edirəm. Əvvəlcə əti yaxşı-yaxşı yuyuruq və mütləq suyu çəkilməlidir. Və bizə lazımdır hər 1 kilogram ət üçün 1 orta böyüklükdə soğan. Soğanı yarım halda nazik doğrayırıq. Və marinad üçün bizə lazımdır bitki yağı, qırmızı sirkə, üzüm və yaxud alma sirkəsi fərqi yoxdur. 1 diş sarımsaq, 1 çay qaşığı qırmızı pul biber, 1 çay qaşığı xardal və zövqə görə duz istiyod. Sirkəni yarım limonla da əvəz eləyə bilərsiniz. Yaxşı-yaxşı qarışdırmaq lazımdır ki, xardal içində qarışsın. Əti dərin bir qaba boşaldırıq ki, yaxşı qarışdıra bilək. Üzərinə soğanı əlavə eləyirik. Və hazırladığımız marinadı da əlavə edib qarışdırırıq. Yaxşı-yaxşı qarışdırmaq lazımdır. Və qarışdırdıqdan sonra ağzını striçlə və yaxud salafanla bağlayıb 2-3 saat soyuducuda saxlayırıq. Artıq ətimiz hazırdır, onu şişə düzə bilərik. Ətlərin hamısını eyni boyda şişə düzmək lazımdır.